Mən həm sizin adınızdan, həm öz adımdan bu musiqiçilərə can sağlığı diləyirəm. Könül xoşluğu arzulayıram. Sağ olsun, müğənnimiz Əlxan bəy sizin qulluğunuzdadır. Nə arzu diləyiniz olsa onu oxuyacaqdır. Var olsunlar. Nağarada çalan Şabanı hamınız tanıyırsınız. Osça da oxuyur, Gürcü de oxuyur, həm bizim dildə de oxuyur. Təngiz də müğənnidir. Estrada mahnıları çox xoşdur. Halaldır, sağ ol. Klarnetdə çalır Muğanlı Vaqif. Yonikada aşığımız Aşıq Bəkir. Qarmonda sağ olsun Cavan oğlan Bəxtiyar. Sizə can sağlığı, könül xoşluğu, uğurlar dilirəm. Sizlə birgə mənim də sağlığım olsun. Qonaqlara bu ailəyə şadlıq, şadyanalıq yaradaq. Elə toy keçirək ki, dadların ağızlarının dadı getməsin. Sabahda bizi görmək arzusuyla yaşasınlar. Var olun, sağ olun. Yenə hamımızın sağlığımıza, bu ailədə sülhü qoruyub saxlayanların sağlığına, bu sürfada özünü yaxşı aparanların sağlığına, kimlər burada kişi kimi oturub duracaq, o insanları 10 dəfə artıb sağlayışıram. Kimlər də yolundan çıxacaqdır, onlara sağlıq demirəm. Sağ olun, var olun. Axırı fikir elə, qafil dolanma, qəlbini şeytandan yad elə insan, elə iş tut, aqibətdə utanma, çalış, könül qırma, şad elə insan. Bu dünya dediğin fanıdır fanı, əvvəl ruh gəlmişdi qalmayıb hanım, kuç elə de İskender təqqa qanım, bizə də ətəcək bad elə insan, san deyib can işləsin dərslərim. Var olun yaşayın. İndi söz verin bu sürüşlərə, qoy bizim qulluğumuzda dayansın. Thank you.
Elə bilirəm ki, qonaqlar bir balaca istirahət elədilər, iştahlı çörək yeyirlər, yaxşı iştahlı olsun. Belə gözəl nəğmədən sonra adamın yeməyə də, içməyə də, istirahət eləməyə də xoşu gəlir. Əzizlərim, gəlin bu badə ilə qaldıran, bugün nə məqsədə toplaşmışız bura? Kim bizi yığışdırıb bura gətiribdi? Niyə hər gün başqa günləri gəlmirdik bura? Bugünləri bizə buraya toplayan bizim bəyimiz Samirdir. Gəlin Samir bəyin sağlığına badə qaldıraq. Var olsun, yaşasın. Onun böyük toyunda belə toplaşıb, deyə içməyən onlar bizə də atlamasın. Onun toyunda da sağlığı demək, haqlı olmalıdır. Aha. Toyun, hər şey yoxdur, səyib toyun gələcək. Toyun da burada görək, kim dinləçidir. Toyun. Yerimiz ona mübarək olsun desin, göz aydın olsun desin. Ve... Yere bırak, yere, yere. Samir, gel sen oynanır. Oynuyorsan mı? Oynamak istiyorsan mı? Toxsunlar, sonra oynayalım. Hələ biraz çəkinir, naz edir. Elə bilir ki, naşı kişinin dövdür. Thank you.
Sağ ol aşıq, havan olsun sizə. Azizlərim, biz mahnı yoxuyub qutarına kimi elə bilərəm siz də hazır olursunuz bizi dinləməyə. Bu istəkəndən səmi qəlbimə böyrənəm, mən içirəm öz elimizin ruhlarımızın salını. Öz qabalımızın salını. Qabalda yaşayan sizi kimi gözəl oğlanların, gözəl qızların salını, anaların, bacıların salını. Var olun. Evdə də buradan əsi olmayın mənim əzizlərim. Həmişə toylarda görüşək. Həmişə elimizdə babamızda xeyir iş olsun, toy olsun. Acı günlər, yaman günlər bizlərdən uzaq olsun. Can deyib can eşdir. Var olun, toyların bəzəyi yaraşıqısınız. Elimizin, babamızın qeyrəti namususunuz. Həm qeyrətinizə qurban olun. Qabal kəndi. Beşiyim sən ülkündən. Qoynumda böyüyüb başa gəlmişəm. Doymaq olmur torpağından, suyundan, torpağında yaşamağa gəlmişəm. Sığınıbsan Qafqaz sıra dağına, yağı düşmən girə bilməz bağına. Qurban olun mərd oğluna, qızına, qabal səni qorumağa gəlmişəm. Adamların əmək sevər şirindir, bizim üçün hər qarışın şirindir. Hamid deyər, vallah düzüm, birindir, bu torpaqda mən ölməyə gəlmişəm. Gəncəli uzun tala, qabal qarıcalar, Allahın eşqi ilə dayılıcalar, sevib, seçib, yurt qoyub babalar, babaları yaşatmağa gəlmişəm, bu torpaqda mən ölməyə gəlmişəm. Sağ olsun. Yaşayın, var ol.
Çok sağ ol. Azizlerim, müstakimlerim de şerefsizim. Hazırsınız mı? Rafael doktor. Yaşın. Ay sağ ol. Ama kafir temiz al. Bunu bir bakın. Dur bir dur. Gene bilirim bir şey. Aşağısıdır. Sırfalara bakın. Yemek lazım yemek getirin. Çapır lazım çapır getirin. Ne esirlik de onu yaralım. Benim azizlerim. Hamımızdan xahiş edirəm. Növbəti sağlıqlar qutarmamış, mən zakazat qəbul eləmirəm. Heç kim də mənə xahiş eləməsin ki, mən filan şey oynamaq istəyirəm, ya oxumaq istəyirəm. Növbəti sağlıqlar qutarandan sonra hamımız qarşımızı evə yetirəcək. Bircə tələsməyin. Rahat oturub durun. Kimin sağlıqları dəyiləyəcək, onlar oynayacaqlar, onlar oxudacaqlar. Bu yekə oğlan olaydı, ona da toy eləyirdik, gəlin gətirirdik, gəlin buyuruyduq. Elimizin, babamızın qeyrətli oğlu oluydu bizim balamız. Yaxşadla, mərbət hörmətlə eldə ovada sayılıydı bizim balamız. Onların arzusunun sağlığını burada qaldırır. Allah o arzularına günləri çatdırıblar, sırf kiçik toyunu görürlər. Samirin böyük toyunu görməyə Allah olaraq qismət eləsin. Ya Rəbdən dilirəm, kölgələri balların üstündən əsi olmasın. Hər bir övlada şövkət iləşən atadır. Başa taç, qəlbə fərək, taxta Süleyman atadır. Hürmətini saxla gələn daim aləmdə onun. Çünki səni dünyaya bəxş edən insan atad. Yaxşı yadınlıdır. Uşaq vaxtı sən. Məni əsizlərdin, məni istərdin. Bir avda toy var burada. Başımı qoyardın dizim üstəmən, mənə şirin ilə çalardın ama. Öyə də getirdin. Bir yana gedərdim evə gələndə, gözlərim qalardı sənin cibində. O biri uşaqlar görməsin deyə qoyduğunda saxlamadım bayram. Çoxdan da yoluna gözləyirəm mən. Gettim bir dəfəli qayıtmadım sən. Hələ də ümidimi özməmişəm mən deyirəm bəlkə də qayıtdım. Təəssüf olsun ki, sən yenə yoxsan. Nə olar bir gəlib bizi yoruxsan. Sən yoxsan, haçan yoxluğum sənin. Sinəmə sağlamazdan çəkinlərim. Var olsun analar, cəmi anaların sağlığına bada qaldırır. Elə bizim sənin anasının qız qanının rəhbəri. Qaynalar həmşə toylarda sevincindən ağlasınlar. Acı gün, hara bakalım. Acı efendim. Buraya gel tezine, buraya gel. Ağız gene çekildi. Xeyir işiniz mübarək olsun, gözümüz aydın olsun. Sizə can sağlığı, can xoşluğu diləyirəm. Ailə səadəti, ailə xoşbəxti. Samirin bir günləri kiçik toyunu görürük. Böyük toyunu görməyə Allah sağ qismət eləsin. Həyat yoldaşlarımla birgə. Nə arzu diləyən var, hamısı həyata keçsin. Həmişə şadlığa şad yanalığa gəlir ailəmizə. Sizin kölgəniz Samirin və başqa balalarınız üstündən əsi olmasın. Can deyib can işləsiniz. Şirin gün, şirin arzu diləyirəm sizə. Var ol.
təbrik edirəm. Hamının adından, qonaqların adından da, anaların bacıların adından da, muskatlar adından da sana mübarək olsun deyirik, gözün aydın olsun deyirik. Böyük toyunu görmək Allah sizə də bizə də qismət eləsin. Buyurun, indi sizi rəqsə dəvət edirəm. Oğlumuzun xeyir işini də oynaya bilərsiniz. Thank you.